Həmişə azadlıqda. Çox sağ olun. Çox sağ olun. Hamımızın gözü aydın. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Əvəz bəy, səhhətiniz indi necədir? Özünüzü necə hiss edirsiniz? Valla çox ağır bir diaqnoz var. Çox ağır bir diaqnoz var. Ağrılarım var, müəyyən yorğunluqlar olur, müəyyən halsızlıqlar olur. Yəqin ki, elə inşallah ilk prioritet işimiz sağlıqla, səhhətlə bağlı olacaq. Əvəz bəy, bir sual da verim, çox vaxtınızı Buyurun. almayım. Bu sizin xəstə səhhətinizlə bağlı müraciət edən hüquq müdafiəçiləri oldu, həmkarlarınız oldu. Onlarla bağlı nə demək istəyirsiniz? Hamısına təşəkkür edirəm. Hamısına. Azərbaycanda 7-dən 77-yə qədər həm hüquq müdafiəçilərinə, həm ictimai siyasi mühitə, həm vətəndaş cəmiyyətin üzvlərinə, Prezidentə, hər kəsə çox böyük, çox böyük təşəkkürüm var. İnşallah mənim bu haqda fikirlərim olacaq. Oldu. Çox sağ olun Sağ olun. Əvəz bəy. Keçmiş Sağ olun. olsun bir daha.